Göyçə rayonunda daha bir neçə kənd su problemi ilə üzləşib. Kanallarda suyun azlığı sakinlərin də haqlı narazılığına səbəb olur. Son bir neçə ayda havaların həddindən artıq quraq keçməsi rayonda su qıtlığına gətirib çıxarıb. Kadrlar rayonun Şəhadət və Qarabağlar kəndindəndir. Sakinlər bir aydır ki, susuzluqdan əziyyət çəkirlər. Su məsələsini olanda biz olmayanda bütün yonca sahəsidir. Bizim taxıl bir iki ildə mən taxıl sahəsini elə belə ot kümüşdirdim. Vaxtında su olmadı, sulaya bilmədim. Susundan yandı, ot kümü çaldırdım. Yəni bu günlərin bazarda taxılın kilosu 50 qəpikdir. Yoncağın bağın 5 manat 50 qəpikdir. Göyçənin mal bazarında 5 manat 50 qəpikdir. Bugünkü günü hansısa bir qurum gözünü yumursa, kətçini belə bir vəziyyətdə salırsa səhv eləyir. Ona görə ki, cəmiyyətin bugün vəziyyəti pisdir. Bu pis gündə də təzədən pis vəziyyətə salmaq nahaqdır. Onların sözlərinə görə kənddə təsərrüfat suyu olmadığı üçün nə əkin sahələrini, nə də meyvə bağlarını suvara bilmirlər. Hətta susuzluqdan hətiyanı sahələrdəki meyvə ağacları da quruyaraq məhv olur. Hal-hazırda bizim kəndin arxına su gəlmir. Kənd nəinki heyvanlar, ağaçlar, bitkilər, meyvələr, meyvə ağaçlarımız susundan yanır. Su ilə bizi təmin eləmirlər. Az bir miqdarda su gələndə İmkanlı olan adamlar suyu kəsib, özlərinə aid olan çox sahəli bağlarını sulayırlar. Mən də su ilə əlaqədar çıxmışam, kəsib adamlar hamımız sudan ötəri yanmıq. Gedirik Mirzə Söyünün arxına, deyirlər ki, yox, Mirzə Söyünlərindir, başa düşəmirəm mən. Mirzə Söyünlər su içməyəcək, bizim də kəs su içməyəcək, yanıq sudan. Sonra 200 manata yaxın şişdirilə pul vermişdim qardığa işdirilə. Gətdim buraya, əkdim, Allahın dostu bir həftə deyib qardığın axtarım tapamıram orada. Susundan yanır. Gedirəm, deyirəm, yarınaq bu yenitinə. Bu su olsa mənim qardağlarımda kasıb adam, amma Allah hamd olsun, fəhlələrdən bir tərz onunla balalarımızı saxlayır. Bax, bu da belə, su üzrünə həsr edirik. Nə qədər vaxt var belə? Bir aydan çoxdur. Bir aydan çoxdur. Kimə deyirik, deyirlər ki, nəm plan getdi, Bəhmən deyir, ancaq burada pul qalı oynayır da, başqa işdir. Pulun varsa su lazım, yoxsa öl, başqa işdir. Xayiş edirəm, bu işi ciddi baxın. Məsələ ilə bağlı Göyçə Suvarma Sistemləri İdarəsindən bildirdilər ki, hazırda su kanallarında və çaylarda suyun səviyyəsinin aşağı düşməsi su qıtlığına səbəb olub. Göyçənin iki əsas su mənbəyi var, yəni üç deyək, Yekəxana gölü, yuxarı Şirvan kanalı, bir də Göyçə çayı. Bu Göyçə çayı hövzəsində gələn su İsmaili Qəbələ rayonları ərazisində, yəni yağan yağışlar nəticəsində, yağıntılar nəticəsində əmələ gəlir, yəni buradakı su sərfi. Bugün gördüyünüz kimi, yəni Göyçə çayının məcrası quru vəziyyətdədir. Mövcud su ehtiyatı nədirsə, biz onu səfərbər edib kəndlərə ötürmüşük. Ancaq bundan qənaətlə, israfçılıqla istifadə yox, qənaətlə istifadə etməklə vəziyyətdən çıxmaq olar. Qeyd edək ki, rayon ərazisində ümumilikdə 26.448 hektar suvarılan sahə var. Bunun da 17.772 hektarı yuxarı Şirvan kanalından, 1600 hektarı Yekəxana gölündən, qalan 7067 hektar ərazi isə Göyçay çayından qidalanır. Rəşid Rəsul, Aysman Səlimov, Səs TV, Göyçay.